Alman heykeltəraş Wilhelm Koch, Almaniyanın kansleri Angela Merkelin at üzərində heykəlini hazırlayıb. Sözgedən əsərin 2022-ci ilin yazına qədər Bavariyadakı muzeyin qarşısındakı sərgilənməsi planlaşdırılır. 2,7 metr hündürlüyündə olan heykəl hazırlanarkən 3 də çapdan istifadə edilib. Merkelin üzərində oturduğu at American Quarter Horse cinsinə bənzədilib. Kanslerin at üzərində yähər və cilovsuz əyiləşməsini müəllif, Merkelin bunlara ehtiyacı yoxdur deyə izah edib.